Bundan mübarizə aparır. Baxın, mənə müxalifət cəhbəsi hakimiyyətin adamı deyir. Bilirsiniz niyə? Bəli. Çünki mən orada deyirəm ki, əzizim, bu şəkildə davayla, söyüşlə, qırğınla olmaz. Sivil metod eləmək lazımdır. Bu sənə qayıdacaq sabah. Müxalifət cəhbəsində olub ən çox söyüş söyən və bizim ondan zövq aldığımız Hafiz Hacıyev olub. O tərəfə keçən kimi hansı söyüşlər yağdırdı gördünüzmü? Ona görə söyüş söyəni bəsləmək olmaz. Aha, doğru deyirsiniz. Bunu dediyimə görə burada dışlanıram. Gəlirəm burada deyirəm ki, əzizim, icazə verin insanlar sivil şəkildə özünü ifadə eləsin. Bu da dışlayır. Yox, mən inanmıram sizə bu fikirlərinizə.